kaydası yapabilmeli, yüzlerimiz gülmeli, analarımız, fizikerlerimiz konuşa tutabilmeli. Arzum budur ki, biz nöbette Nowruz bayramı bizim böyük el bayramımız. Allah koysa gelen il. Biz Nowruz bayramını büyük tenteneli şekilde hem Qələbə bayramı kimi qeyd edəcəyik inşallah. Ve görürüm ki sizin hamınız gençsiniz, çocuğunuz, yəqin gələ ailəsiniz olsun. Arzum budur ki sizin hamınızın toyunu görək, toyunuza gələk hamınızı. Dəvət eləməyə olur mən əlbəttə. Elə məsələdə özünüz gələk. Dəvət eləməyiniz Xızırə görsəm, çəkin işlər. 99% mənim tanıyır, 99% ilə aranır. Allah'ım, gecə ki doktu, bayəndi, görünə aləmdir, dağdəcə aləmdir. Yəqin siz onların evini tanıyırsınız. Yelmar Bey, görürsünüz, bu vəzi paltarda şikayət edirlər. Ben açım deyir ki... Deyimlerim var, ödüm ailem. Ayın 25'inden sonra hisse kömek edeceğim dedim. Bir bir, iki bir. Ayın 25'ine kadar burada olmak lazım. Efendim, yemeği necədir əskərlərim şu olar? Böyle gizləməyək də, yallatmayaq. Nə bişirmisiniz bu akşamı? Ətlən bir yerdə. Bu elə bir vəziyyət olurmu ki, məsələ yeməyiniz olmaya ondan sonra çətinlik çəkəsiniz? Birləşsin, xalq qayıtsın, özünə qayıtsın. Özünüz görürsünüz ki, bu keçmiş Sovet rejimi
vaxtında artık necə deyim, artık elə bir vəziyyət yaranmışdı ki, hətta ailələrdə artık rus dilində danışmağa başlayırdılar. Demək olar ki, adımız suveren respublika olsa da hər şeydə, xırda məsələlərdə belə Moskvadan asılıydı, amma bugün biz dövlətimizi qururuq. Özü dövlət qurmaq elə bir çətin vaxta təsadüf edir ki, bir tərəfdən erməni kimi qədim və mənfur bir düşmən belə şərəfli işin ötəsindən layiqincə öz ümidini bağlayıdır. Və mən çox güman edirəm ki, doğrudan da bu yaxınlarda, bax elə sizin qüvvənizlə, öz gücümüzlə biz bu qanlı müharibəni başa vuracaq, dinç quruculu bir şeylə məşğul olacaq və Azərbaycan dövlətini böyük bir dövlətə çevirəcəyik. Dünya Dövlətlər Birliyində Azərbaycanın... Mən Şəmkir rayonundan gəlmişəm, 7 aydır ki, burada buluşuruq. Özümdəki bir belə uşağın, 80 nəfərin povriyəm, burada 6 aydır ki, povr işləyirəm. Nəyə ki, ya vuruşmaq, ya burada bunların yeməyini pişirmək hamısı bizim üçün vuruşmaq deməkdir. Qoy bizim dədəmiz, anamız hamısı görsün ki, biz də sağ-salamat vuruşuruq, vətənin qeyrətli oğulları kimi biz də özümüzü göstəririk. Narahat olmasınlar, sağ salamat hamımız qayıdıb öz elimizə, obamıza gedərik. Yaxşı, Qubadlı cəmaatın, cəmaatına demək sizin sözünüz. Demək olar ki, bax bu kəndləri, obaları siz qoruyursunuz. Onlar arxayın qala bilərlərmi? Onlar 100% arxayın qala bilərlər ki, biz hamımız bir qeyrətli oğullar kimi onları qoruyuruq. Kafçir əlimizdə. Mən kafir elə açma olanda avtomatla da hamdan qulaq mən də çıxırım. O da komandir deyir ki, hamdan birinci mən getməliyəm. Hamdan birinci mən getməliyəm deyir ki. Sonra uşaqlar yeməkdən necə? Çətinliyiniz yoxdur ki? Yoxdur. Yox, düzdə açıq. O gizlətmək. Bir-birimizə heç nə gizlətmək. Necədir? Bir dəqiqə təkrar edin. Bir dəqiqə. Televizor, xara deyin. Kesin dəfə 50 kilo, 60 kilo biz xarab oldu, attıq əlin. Proto tapa bilmirik. Çatmır da verdiklərini də atır eləyəm. Buyurun. Başım yazın 3 gün içində xladinə göndərirəm. Söz veririk ki sizə. Sakit. Nə oldu kəndi? Maestro bilirsən də nə oldu? Yazın. Yazın özü iminə brotiya. İkinci rota. İkinci rota. Üzü yaya gedir, həqiqətən hər tərəfdən bir ehtiyac var. Posta papazın. Kim satır bu tarağı? Tutar ağır. Yo, bəlkə... Kadra salmışam bəy. Bundan da yaxşı yeri gəlir. Bəli. Ömür də yaxşı bəy. İndi iş onu deyir ki, həqiqətən məndə doğulan da böyük yadda qalan kimdir. Ancaq burada bizim uşaqların da çətin vəziyyətində İndi siz səbirəmə gələn bəyə görür, demirəm, biz bəy də o sütüncəsində laf sahəsi gəldi, yoldur gün gəldi. Bəyin bizə köməyə çoxdur. Yox, mən həqiqəti mən deyirəm. Bəyin bizə köməyə ona görə çoxdur ki, hər bir cəhətdən, istəyir maddi cəhətdən, istəyir fiziki, istəyir mənəvi cəhətdən bizə köməyə çoxdur. Kim bizim briqat... Thank you.
Oldu oldu. Oldu oldu. İsmail o materyallardan bir şey salmır diye mi verek? Nasıl materyallar? Al derece. Ha burada cemaat ne kadar söyler televizyon. Yani, ben de müdafiye ederim. Burundan tutsan canı çıkarayım. O bir sen beğeneceksin. Ben onu Heydar Aliyev'in agenti kim bakıra bakıra bakıra. Yeah.
Terazide. Burada yok, burada yok da mağaza. Üstü bir şey.